Salam kanalımızın dəyərli izləyiciləri. 119 marşrutundan 5 metr məsafədə bir otaqlı cəmi 21 min manata. Buyurun, təqdim edeyim. Hamısı satılıb gördüyünüz kimi. Qazı, suyu, işığı, bütün sayğaclar mövcuddur. Burada gördüyünüz kimi girən kimi mətbəx qarşılayır. Burada sanuzel qovşağıdır. Aksesuarlar yığılacaq. Bura isə otaqdır. Və hündür bir ərazidədir. Kürsünü görsə zəhmət olmasa, hündür bir ərazidədir. Bir otaqlıdır. 21 min manata. 119 marşrutundan 10 metr məsafədə. Qiymətdə endirim etməsəniz, yəni 21 mindən aşağı verməsək, mətbəx mebeli yığacaq. Yox, endirim olsa yığmayacaq. Amma aksesuar qoyulacaq. Evimiz 119 marşrutundan 5 metr məsafədə. Marşrutdan düşürsən, 5 dəqiqəyə evindəsən. Qiymət bu ev üçün nəzərdə tutulub 21 min manat. Bəli. 21 min manatdan da aşağı endirim olmasa, yenə deyirəm, kuxna mebeli hədiyyə, aksesuar da yığılacaq. Sağ olun, var olun. Sizin də Xırdalanda eviniz, obyektiniz, torpağınız varsa, bizə müraciət edin. Bizdə çəkiliş tamamilə pulsuzdur. Gələk çəkək, tez bir zamanda satışında sizə kömək edək. Sağ olun, var olun.